Həmi sevmişik, həmi ağlamışıq. Allah cəmi şəhidlərimizin məqamını uca eləsin. Əziz xalqımız, əziz millətimiz, bura Laçın rayonunun Hacıvar kəndidir. Allah rəhmət eləsin, rəhmətli İbiş dayının bağıdır bura. Yəni bu bağda olan qoz ağacımızdır bu. Baxın ki, əzizlərim, baxın görün nə qədər şərəfsiz bir insanlarla qonşuyuq da, bizim maddiyyatımızı da, mənəviyyatımızı da onlar bax belə puç eləyiblər. Allah şəhidlərimizin məqamını uca eləsin, cəmi şəhidlərimizin. Qazi balalarımızı qorusun, Allah ordumuzu qorusun və Rəbbim prezidentimiz cənab İlham Əliyevə həqiqətən ömür versin ki, haqqı danılmazdı. Çünki bax o şərəfsizlər necə ki bu qoz ağaçların kökündən söküblər, bizim də kökümüzü bax belə qaşımaq istəyirlər. O qüdrətli dövlətimizin, şəhidlərimizin, ordumuzun sayəsində biz bugün Laçın rayonunun Hacıvar kəndindəyik. Allah cəmi şəhidlərimizin məqamını uca eləsin. Amin. Amma unutmayın, Allah İbiş dayının da, Şura mamamın da, ruhunda şad eləsin ki, biz bugün gəlib onların yurdunda demək olar ki, həqiqətən ürək parçalayandı. Yəni, hər bir şeyimizi məhv ediblər millət olaraq. Allah rəhmət eləsin. Allah arzusunda olanların hər birinə xidmət eləsin. Amin, amin, amin. Bunu kəsən yerdə bunu qolları qırılır, elə ay Allah. Biz, bəlkə buradan elə bir ovuş torpaq götürək onların qəbrinə. Bir ovuç. Götürərik qayrı.